Bayrama necə hazırlaşırsınız? Valla bayrama necə hazırlaşırıq? Pulsuzluq, parasızlıq. Quran haqqı özüm tələbə insanım, eləmi? Həftələrin əncində qəpiyim olmuyor ki, metro düşüm gedim bərəkət haqqı. Bu millət, biləbsizməsin, mən... Yəni, görmürəm ki, bir nəfət için ki, mənim cində bir mağpulum var. Dana, valla, hamı da ağlayır, yəsə ölmüşlər. İş nə? Hamı da acıdıq, cicdik, Quran hamı da olsun. Bu da hamı qəpiyə güllahdır. Çətin, çox çətin vəziyyət Quran hamı da olsun. Nə deyim, Allah hamıza kömək olsun. İnşallah bayram hamı tüşarı olsun, payaz hamı üçün xeyir olsun. Bəs çıxış olunca da görürsən vəziyyətin nədir olmasın? İşləmək. Başqa iş sənə yox. İşləyən, işləməyən işləməz. İş yerisəndə kifayət qədər var ölkədə? Valla, nə yalan deyim. 10 dənə yerə müraciət eləmişəm, hamısı deyir 18 yaşın tamam olmalıdır. Deyirəm, qardaş, kəsirin pulunu bağlayacağım, hamı ban. Deyirlər, yox, 18 yaşın tamam olmalıdır. Heç nə, çox azdır. Çox azdır, gərək tanışdığı olsun. Başqa çətin olsun, mən qardaşım. Bəs ailədən köməkliyik? Üz gəlmir, nə qədər deyəsən ki, Allahın olsun, özüm burada tələbə mənim kirada qalıram. Quran haqqı 220 maddiyədən pul gəlir, bax, sən inandır, mən qardaşım. Yüzünü verirəm ki, də 120 manat qalır. 120 manatın 30-unu qoyuram qurağa, 90 qalır, 90 manatda bir misaliyyatlar gəlib gedir. Heç özün xəbəri dolmur, valla. Bəs imtihanda pul yığılır sizə? Öncə, bizim sırlarımızdır. Olanda... Hamısını verirsiniz, toplayırsınız? Tutmazlar ki. Yox. Mimarıq, ümumiyyət toxuyuruq. Bəs ümumiyyətlə, sizin rayonda işsizlik nə sevirsə, Bakıdan heç olmasa biraz da olsa yaxın. Özüm Qazaq rayonlarım, heç nə. İşsizlik, çıxırsan, anasını çıxana geçsən, dolaq, saqqa, cavanlar. Yəni, işçiyə tapmaq çətindir orada, yəni mən nə deyim. Bəs ümumiyyətlə, digər tələbələrdə, tək səndə də vəziyyət belə, yoxsa digər tələbələrdə də belə? İndi 25 nəfərin 3-2-si yaxşı yaşayır. Qalan hamısı, mən bildiklərim hamısı, bəlkə məndən güzəl deyil, nə bilim, prosto görürəm, hamısı qəpik qrupu yığır ki, gidək yemək yiyək, mənim özümdə. Ondan 20 qəpik, bundan 20 qəpik gedək, oturuq yemək yiyək, belə. Bəs tələbələr içində bəlkə də gördüyüm ilk tələbəsən ki, belə cəsarətdə çıxış edirsən, qorxmursan sənin qarşı təzikləri? Yooo, heç nədən qorxmuram, Allah yanındasa bəst. Valla heç nədən qorxmuram, bir də adam yanında olsun. Heç sənədən, yaşa həyatını xudumaniya. Nə olar, olar. Çox sağ ol.